Biz kəndə çatanda səhər açılmışdı cümləsində mübtəda yoxdur və burada da yanlışdır deyir. Səhər açılmışdı nə zaman? Biz kəndə çatanda. Doğrudan da burada mübtəda yoxdur və burada doğru yazılmalıdır, amma yanlış yazdım. Onun uzun parlaq saçları az qalsın topuğuna dəyirdi. Təyinlər sifətlə ifadə olunur deyir və doğrudur deyir. Onun saçları ismi birləşmədir və uzun parlaq sözləri bu ismi birləşməyə daxil. Yəni burada təyin yoxdur. Cavab yanlışdır. Bunu da çıxdıq. Bizdən çünki doğru uyğunluğu istəyir. Ambardakı məhsulları bir-bir yoxladım cümləsində xəbəri feilin iki şəklində düşünmək olar. Baxın, burada m-nı n ilə əvəz etsək, ambardakı məhsulları bir-bir yoxladın. Yəni, kiməsə yoxladın. Bir də var ki, ambardakı məhsulları bir-bir yoxladın. Yəni, sən yoxladın. Əgər m olsaydı, bu doğru olardı. Amma burada m-dır deyə ancaq bir cürə düşünülür. Bu da yanlışdır. Bu uyğundur bir-birinə. Ona görə cavabımız olur C. Şaxtanın təsirindən Vüsalın burnunun ucu göynəyirdi. Xəbər söz birləşməsi ifadə olunub deyir. Burnunun ucunun göynəməsi frazeoloji birləşmədir. Və bu yanlış yazılmalıdır bura. Çünki söz birləşməsi ifadə olunub deyir. Bunu çıxdıq. Həqiqəti qəbul etməyən qalib gəlməz. Qalib gəlməz. Kim? Həqiqəti qəbul etməyən. Bizi deyir ki, feili sifətli ifadə olunub. Amma feili sifətli ifadə olunmayıb. Feili sifət tərkibi ilə ifadə olunub. Ona görə də bu da yanlışdır, amma bizə doğru verib bunu da götürə bilmirik. Cavab olur C.